Salam, hər vaxtınız xeyir olsun. Bugün üzəri xırçıltılı, içərisi yup-yumuşaq, möhtəşəm ləzzətli qəlyanaltı resepti paylaşıram. Bunun üçün öncə içlik hazırlayıram. İçlik üçün 300 qram toyuğun sinə ətinin üzərinə 1 çay qaşığı qırmızı şirin biber, zövqə görə duz əlavə edib bunları qarışdırıram. Qarışdırdıqdan sonra artıq hazırdır. Qoyuram 20 dəqiqə marinə olsun. Daha sonra tavaya duru yağ əlavə edirəm, 4 xörək qaşığı. Marinə edilmiş toyuğun ətini başlayıram qızartmağa. Ətin bir üzü qızardıqdan sonra çevirirəm, ikinci üzü də qızarsın. Hər tərəfini yaxşıca qızartdıqdan sonra yağdan alıram. Qoyuram, bir tərəfdə soysun, keçirəm, yuxanı hazırlamağa bir ədəd böyük yuxadan istifadə edirəm. Yuxanı öncə 3 hissəyə kəsirəm. Üç hissəyə kəsdikdən sonra üst-üstə qoyub, yenə də bunları iki yerə kəsirəm. Yuxası artıq hazırdır. Ət də soyduqdan sonra əti bıçaqla xırda şəkildə doğrayıram. Doğradıqdan sonra bunu qaba əlavə edirəm. Duz istiot vurmuram, öncədən vurduğum üçün. Üzərinə bir xörək qaşığı mayonez. Biraz şüyüd əlavə edirəm. Məndəki şüyüd dondurulmuşdur. İçliyi qarışdırdıqdan sonra artıq hazırdır. Keçirəm sosunu hazırlamağa. 6 xörək qaşığı duru yağın üzərinə 6 xörək qaşığı süd əlavə edib qarışdırıram. Öncə sosla yuxanın hər tərəfini isladıram. Yuxanın hər tərəfini isladdıqdan sonra hazır içlikdən 2-3 xörək qaşığı üzərinə əlavə edib rulet şəkilində bükürəm. Kənarlarını bağlamıram, belə daha gözəl görünür. Yuxaları hazırlayıb bir tərəfə yığdıqdan sonra tavaya duru yağ əlavə edirəm. Yağı sindikdən sonra başlayıram bunları qızartmağa. Çox tez qızarır. Orta odda qızardıram ki, yaxşı qızarsın. Bir üzü qızardıqdan sonra çevirirəm, ikinci üzü də qızarsın. Kənarları ağ qaldığı üçün kənarlarını da qızardıram. Hazır olduqdan sonra yağdan alıram. Qəlyanaltı artıq hazırdır. Çox möhtəşəm qızarıb, çox gözəl görünür. Kəsib indi hazır şəkilini də göstərəcəm. Belə dadlı qəlyanaltını hazırlayıb siz də yoxlayın. İnanılmaz dadlıdır. Çox bəyənəcəksiniz. İçərisi yup-yumuşaq, üzəri xırçıltılı. Bəyəndiyseniz videomu bəyənərək kanalıma dəstək olmağı unutmayın. Sağ olun.